Müasir dövrdə dünyanın aparıcı ölkələrinin həmçinin Azərbaycan ordusunda kiçik çaplı və iri çaplı toplardan geniş istifadə olunur ki, bu da mühinatın silahlarının istehsalını zərur edir. Odur ki, artıq Müdafiə Sənayesi Nazirliyinin zavodlarında yaxın və uzaq mənzilli topların istehsalı reallaşdırılıb. Azərbaycanın sahib olduğu bu mühinatlar isə düşmənin ən güclü zirehli texnikalarını belə məhv etməyə qadirdir. Ölkəmizdə hazırlanan hər növ silah dünya iqtisadiyyatının diqqət və marağını cəlb edir. Azərbaycan silahlarının xüsusilə müdafiə xarakterli olması və NATO standartlarına cavab verməsi isə onlara tələbatı daha da artırır. Beynəlxalq silah bazarında Azərbaycan istehsalı olan silahların yüksək dəyərləndirilməsi də bunun məntiqi nəticəsidir. Atəş! Ən uzaq duran 120 millimetrlik minə atanlardan biri də məs bu silahdır ki, dünyanın bir çox ölkəsində bu silahdan yoxdur. Xüsusilə bunun sursatları çox fərqlidir və başlıqları ilə fərqlənir ki, hər sursatın özünə görə istifadə təyinatı var. Əlehli haldı ki, istehsal olunan topların ideya müəllifləri də məhz Azərbaycanlı mütəxəssislərdir. Onların yetişdirilməsi, silah istehsalı sayəsində peşekarların formalaşdırılması işi dövlətin diqqət mərkəzində saxladığı və daim önəm verdiyi məsələlərdəndir. Azərbaycan Dövlət Texnik Universitetinin tərkibində Süni Texnika və Texnologiyalar fakültəsi yaradılmışdır və bu fakültənin maddi-texniki bazasının möhkəmləndirilməsi üçün təbəli zavodlarda tədris laboratoriyaları işə başlamışdır. Növbəti illərdə də topların istehsalının artırılması və mütəxəssisləşdirilməsi planlaşdırılır. Bu məqsədlə Cənubi Afrika Respublikası ilə birgə yeni layihələr hazırlanıb. Ordumuzun ölkədə istehsal olunan və müasir texniki imkanları ilə seçilən silahlarla təmin edilməsi isə Azərbaycan Silahlı Qüvvələrini dünyanın ən güclü ordularından biri edir. İsmail Qaraca, Elvin Muradov, Lider TV